Salam, hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli, dadı damaqlardan getməyən salat resepti paylaşacağım. Öncə 5 ədəd pomidor, 4 ədəd şirin biber, 3 ədəd acı biber, 1 kilogram isə badımcan lazımdır. Acı biberi artıra da bilərsiniz, azalda da bilərsiniz, tamamen sizin zövqünüzdə bağlıdır. Bütün tərəvəzləri şişə çəkirəm. Bütün tərəvəzləri şişə çəkmişəm və hazırdır bu şəkildə. Daha sonra isə manqalda kömür yandırıb bütün tərəvəzləri kömürün üzərində hər tərəfli bişirəcəm. Əgər sizin manqal şəraitiniz yoxdursa, sobada da bişirə bilərsiniz. Bir üzü bişdikdən sonra çevirirəm digər üzü də bişsin. Hər tərəfi bişdikdən sonra közün üzərindən alıram. Biraz soyduqdan sonra başlayıram üzərinin qabığını soymağa. Hər birinin qabığını soyduqdan sonra öncə pomidoru xırda-xırda doğrayıram. Doğradıqdan sonra salat qabını əlavə edirəm. Daha sonra isə biberin tumlarını təmizləyirəm. Yenə də xırda-xırda doğrayıb salat qabını əlavə edirəm. Eyni qaydada acı biberi də, badımcanı da doğrayıb salat qabına əlavə edirəm. Daha sonra bir ədəd orta boy soğanı xırda-xırda doğrayıram. Doğradıqdan sonra salatın üzərinə əlavə edirəm. Bir dəstə keşniş xırda-xırda doğrayıb, yenə də salatın üzərinə əlavə edirəm. Zövqə görə duz əlavə edirəm. 3-4 xörək qaşığı duru yağ əlavə edib, salatı yaxşıca qarışdırıram. Və salat hazırdır. Kebabın yanında, kotletin yanında, ət qızartmasının yanında servis edə bilərsiniz. Çox ləzzətli bir salatdır. Hər kəs tərəfindən bəyəniləcək. Siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Bəyəndiyseniz bəyən düyməsini basmağı unutmayın. Sağ olun, gələn videolarda görüşənə dək.